Azərbaycan Xarici İşlər Nazirliyinin İslam Əməkdaşlıq Təşkilatı və bu təşkilata bağlı strukturlarla əməkdaşlığa məsul xüsusi tapşırıqlar üzrə səfir Elşad İskəndərovun Türkiyəyə girişinə qadağa qoyulub. Xəbərtime Unikal Orqa istinadən xəbər verir ki, Elşad İskəndərov Azərbaycanla Türkiyə arasındakı münasibətlərə kölgə düşürməkdə günahlandırılır. İslam Əməkdaşlıq Təşkilatı mənzil qərargahında yanvarın 15-də keçirilən və 56 üzv ölkənin səfirlərinin iştirak etdiyi toplantıda Türkiyə ilə Azərbaycan arasında dostluğa kölgə düşürən azərbaycanlı səfirin Türkiyəyə girişinə qadağa qoyulub.